Salamlar. Sizləri dərsimizdə xoş gördük. Mən Anar Hasanov. Bu gün sizlərə Riyaziyyat test toplusunun ikinci nəşrinin 2023-cü ildəki olan nəşrinin isbat məsələlərindən olan 22-ci sualın izahını verəcəm. Bu sual çox maraqlı sualdır. Bu sualda əslində elə olimpiada tipli bir sualdır. Əgər imtihana belə suallar salacaq olarsa, mənə maraqlıdır ki, Dem bunu düşünürmük ki, bizim orta məktəb kitablarında belə bir sual var, yoxsa yoxdur və ya da ki, bunu imtahana salsaq, şagird həmin vaxt dərsində, əgər mənim indi yazdığım məsələni bilməsə, onu e, nə qədər vaxtda orada isbat edə bilər. Deməli, burada alfa alfa deyirəm, çünki sualda təmlən verib onu. E, bucaqların bərabərliyi ilə danışır və gəlin bu bucağa da beta deyirəm və bu da da kvadrat olduğu üçün Buradakı bucağın üçlünün cəmi 90 dərəcə olduğu məlum olur. Onda biz burada Z qaydasından, görürsünüz burdakı Z qaydasın. Gəlib bu bucağın alfa + beta olduğunu alarıq. İndi maraqlı bir fakta baxın. Burada belə bir üçbucağımız var axı bizim. Və bu düzbucaqlı üçbucaqdır və bu düzbucaqlı üçbucağın 1 e, kateti elə kvadratın tərəfidir. Yəni bura da tutaq ki, deyək. Bura da gəlin yəni, ad deyək, deməli, çünki o da kvadratın tərəfidir. Baxın, mən buranı kəsib yapışdırıram CD tərəfi üzərində. Çünki orada da kvadratın bir tərəfi A olaraq qalır. Deməli, onda bu bucağı da nə deyirəm, beta. Elə bir ki, bunu kəsdim, yapışdırdım burda. Onda fikrimi verim bura. Biz nə aldıq? Bura da tutaq ki, bir E nöqtəsidir deyək. Bir CNE üçbucaq aldıq. Va üçbucaq bərabər yanlı üçbucaq oldu. Çünki fikir verin bura, bura alfa üstə beta-dır. Bura da alfa üstə beta-dır. Deməli bu necə üçbucaq oldu? Bərabər yanlı üçbucaq oldu. Va bu beta-nın qarısındakı bu tərəf buna da tutaq ki, b, BM, elə bm-ə 1b deyək. Onda va burada da beta-nın qarısındakı bu d-yə tərəfi oldu b. Sonra nd-yə də bir tutaq ki, biz bir x desək, va fikir verin və bu parça, yəni NE bərabər olur CE-yə. Yəni ki, görünür orda. Onda <coughs> bax 90-ın qarısındakı, 90-ın qarısındakı, burada da 90-ın qarısındakı. CE hipotenuzudur. Burada da 90 qarısındakı CE, orada görürsüz ki, hipotenuzudur. Yəni əslində elə bu buna M ştrik deyək biz çaşmayaq. Deməli onda bərabər üçbucaq orada üçbucağ aldığımıza görə bura bir y desək, onda c m' də y-dir. Onda bu alfa üst elbetdən alfa üst elbetdədən cn m' bərabər üçbucaq olur və cn onun oturacağı olur. Yəni yan tərəflər bir-birinə bərabər olduğuna görə y = b + x ödənilir. İndi bu qaydanı bilməyən bir uşaq bunu hansı yolla görəsən isbat etməlidir? Təbii ki, ordacı trigonometrik qaydalardan isbat etməlidir. O da çox yorar burda şagirdi, çünki burada o yəqin ki, mən bura alfa desəm, bura alfa desəm, bura beta desəm, bura alfa üstə gəl beta olur. İndi bura bir BM-dən danışır, bura x deyək. CM-dən danışır, bura bir y deyək ə burada bir a-dır, onda burada bir a-dır və burada n-d-dən də danışır. N-d-dən də danışdığına görə burada bir nə deyim, bir n deyim. Onda nə yada düşürəm? Məsələn, burada tangenslərdən aslı nəsə yazmaq olar. Tangenslərlə getmək olar. Məsələn, yuxarıda tutaq ki, sinus yazmaq olar, tangens yazmaq olar, altda da götürüb onlardan yazmaq olar. Çox, yəni çətinliklə uzun gedər. Yəni həmin o vaxt baxımından şagirdən orada inanmıram ki, hər şagirdən orada çatdırıb yaza bilər. Belə, bu bir olimpiada sualıdır. Əvəllər də qarşımıza çıxıb Türk dillərinin kitablarında çox istifadə olunan bir tipdir. Amma sadəcə əgər siz bunu bizim dim test toplusuna əlavə edibsinizsə, buna bir nümunə yetirməlisiniz ki, bizim kitablarda, orta məktəb kitablarında və yaxud da ki, şagirdlərinin istifadə etdiyi test kitablarında belə bir sual tipi var mən inanmıram ki hər müəllimdə belə bir sualı şagirdinə, auditoriyent üçün, şagirdinə öyrədir. Belə, gələn sual izahlarında görüşərik hər birinizə uğurlar.